Bir tane yaram. Ney müəllim? Uluqbat Rahmatullayev, Tarlan Molxanı, Dolu Beymar. Ay müəllim, onlar iki nəfər oxuyub, sən təksən. Necə olacaq bu? Ay necə olur? Sən 10 nəfərin yerinə çala bilirsən, mən 2 nəfərin yerinə oxuya bilmirəm. Ha, o başqa məsələ. Dur getsin gəl. Çıqqata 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 çıqqata. Cıbıdıbıdıb cıbıdıbıdıb cıbıdıbıdıb. Da müəllim. Nə deməyim? Ay müəllim, sən ikinci cıbıdıbda gir də. Nə oldu? Həmişə birdə girirdim, indi ki yaptı məni. Kiyə? Danalar dinə danalar dinə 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 danalar cıbıdıbıdıb cıbıdıbıdıb cıbıdıbıdıb. Nə qılayım mən dilimi mat, mən sevməz o gözəlliyər. Qaqatımda məlli var, mən sevməz o gözəlliyər. Da məhəbbət ki deyillər, qısalanmaz bir azırdı. Kötəsi gündür də yoldu, qəbi dərdi də görmü. Bu sözü yeşirməyə idim, dedilər sevdi ki vardı. Kaş ola idi qulağım kar, mən sevməyir o gözəlliyər. Qaqatımda məlli var, mən sevməz o gözəlliyər. Babam.